Və sonda regionların elektrik enerjisinin fasiləsizliyinin təmin edilməsi məqsədilə Azərişıq mühüm addımlar atır. Plana uyğun olaraq sıradan çıxmış xətlər müasir tələblərə uyğun naqillərlə əvəz olunur. Azərişıq regionlarda abonentləri fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin etmək və onlara yüksək səviyyəli xidmət göstərmək məqsədi ilə bir sıra tədbirlər həyata keçirib. Rayonlarda hava xətləri dəyişdirilərək istismar üçün müasir tələblərə uyğunlaşdırılıb. Köhnəlmiş dayaqlar yeni dəmir beton dayaqlarla əvəzlənib. Təkcə mərkəzi Aran regionu üzrə 75 ədəd komplekt transformator məntəqələri quraşdırılıb. Həmin məntəqələr şəbəkəyə qoşulub. Elektrik şəbəkələrinin əksəriyyətində kabelləşmə işləri aparılıb. Azərişıq yarandıqdan sonra biz 700-dən artıq komplekt transformator məntəqəsi bütün regionlarda quraşdırmışıq və ilin sonuna qədər 700 ədəd daha yeni komplekt transformator məntəqələri quraşdırılıb abonentlərimizin istifadəsinə veriləcək. O cümlədən 100 minə yaxın ağac dayaqlar dəyişdirilərək son 6 ay ərzində dəmir beton dayaqlarla əvəzlənib, 50-60 min kilometr elektrik veriliş xətləri yenilənib, izolyasiyalı kabel xətləri çəkilir. Bütün bunlarla bərabər Azərişıq qarşıdan gələn payız qış mövsümünə də hazırlaşır. Bunun üçün köhnə stansiyalarda yoxlama işləri aparılır, sıradan çıxmış avadanlıqlar yeniləri ilə əvəzlənərək sistemə qoşulur. Qurum asan xidmətlə də birgə fəaliyyət göstərir. Artıq bu il 9936 nəfər abonent müraciət edərək müxtəlif xidmətlərdən yararlanıb.